üçüncü tekrarlamasıdır. Tamam, Selim 10 aydır başlamış. Buna gelirim bir mektubu. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Üçüncü tekrarlamadır. Gelir burada işin hallelir gedir. Gelir burada işin hallelir gedir. Da böyle de olmaz da. Dünün biz buraya gelen kim bütün kapıları bağladılar. Onu nazir kimi kabul elədilər heyette. Bağlı kapı arkasında ne danıştılar, ne inediler, yola saldılar. Hansı maddene təksili bilir? 178'in 2-4. Bu maddənin ümumiyyətlə 2-2'nin yox, 2-4'ün təsiri altına düşən insanları ev dustağına buraxmaq əslində olmaz. Buraxıb da. Necə elədilər? Buraxıb da. İndi biz de bir hansı əsasla? Buraxıb. Sual verirsiniz mi hakimə ki, necə buraxıb? Hakim, biz kimi görürük ki? Biz cəhsusuq, bizi buraxmırlar. Yaxın buraxmırlar. Bak, qapılar bağlanır. Biz bura gələn kimi qapılar bağlanır, pəncərələr bağlanır, varotalar bağlanır. Deyirlər, səs eləmiyim burada. Yerin gödüm burada. Bu yollarda, bu küçələrdir. Zülüm çəkirik. Mən bilmirəm, hamı problem nədir? Problemimiz böyükdür. Bir mənim problemim görməndən başqa 31 nəfər var. Bizi alladı, bütün əlimizdə olan mülkümüzü, pulumuzu əlimizdən alıblar. Necə oldu siz o adam allandınız? Sizə nə söz verdi? Nə söz verdi? Lotariya yığdı, nə bilim, 1000 dənə oyun çıxardım. O da qız, xanım gəl danış lə səndə. Ay şöyle. Bu mühitə sizə nə qədər zərədə? Bax sizin özünüzə. Şəxsən mənə 16 min. 16 min manat. Nəyə görə vermişdiniz ona pulu? Ay Teymur, kes qırağa da. Nəyə görə vermişdik? Biz lotariya oynamışdıq. Bir məhkəmənin obyektidir. Ailəvi. Məhkəmə. Bir dənə yerə, bir dənə yerə. Bir dənə nömrəyə. Biz gizli şəkildə 10 adam otuzurubmuş. Belə loru desən 10 adama. Hamı da bir-birindən xəbərsiz. Bu insan pulu yığdı, qaçdı. Hamımız xəbər tutduq ki, məsələn, birinci nömrəni 10 adam götürməlidir. İkinci nömrəni ayrı-ayrılıqda hamını aldadıb bu adam. Elə də pulu yığdı, qaçdı. Ümumilikdə nə qədər pul atıbdı? Ümumilikdə bilmirəm, şəxsən mən özüm kim deyirəm, qızların da hamısının problemi var. Hərəsində mən kimi. Nə bilim, birinə 8 min, birinə 10 min, birinə 15 min. Hamını bu şəkildə aldadıb.